Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İrana gedən azərbaycanlı xəstələri müalicə edən həkimlərin xüsusi xidmət orqanlarının əməkdaşları olması barədə iddialar yayılıb. Medina Az Muazə Telegram kanalına istinadən xəbər verir ki, yeni həkimlər azərbaycanlı xəstələri tələyə salmağa çalışırlar. Hətta bəzi hallarda onları cəsusluğa cəlb edirlər. Buna görə də İrana müalicə üçün gedən azərbaycanlılardan diqqətli olmaları, yeni və tanımadıkları həkimlərlə ünsiyyət qurmamaları xahiş olunur.